Dəyərli izləyicilərimiz, hörmətli xanımlar və cənablar, bugünkü təqdimatımız Balaxanı qəsəbəsinin tam mərkəzində yerləşən Balaxanı Azərpoçtunun 100 metrlik məsafəsində olan iki otaqdan ibarət, səliqəli, səhmanlı, zövqlü, tam təmirli həyət evidir. Dəhliz və mətbəx, qonaq otağı. Qeyd etdiyim kimi ev ümumilikdə iki otaqdan ibarətdir. Kommunallar qaydasında sənəd isə bələdiyyədir. Növbəti otağımız yataq otağı. Özünə uyğun girişdə çəkilişin əvvəlində gördüyümüz balaca həyət yanı sahəsi, sanitar qovşağı və hamam otağı kombi sistemi ilə təmin olunub. Əsas yola dayanacağa cəmi 100 metr məsafədə yerləşir. Balaxanının tam mərkəzində. Azərpostun 100 metrlik məsafəsində. Qiyməti 32 min manatdır. Səhifəmizdə əlaqə saxlamaq üçün nömrəmiz qeyd olunub.